Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərinin mərkəzində yerləşən 3 nömrəli məktəbin düz yaxınlığında yerləşən 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşən mənzilimiz İri Supermarketin əhatəsindədir. Dövlət və özəl uşaq bağçasının əhatəsindədir. 139 nömrəli marşrut tənzan düz kompleksinin yanına keçir. Rahat Market, Bazar Stor, Al Market, O Market kompleksinin düz ətrafında yanında yerləşir. Fəaliyyət göstərir, dəyərli izləyicilər. Mənzilimiz barəsində onu deyim ki, sizlərə Radnoy 2 otaqdır, 75 kvadrat sahəsi var, skvaznoydur, tam skvaznoydur. Binanın qarşısına və arxasına baxışı var. Mənzilimiz əşyalılar satılır, dəyərli izləyicilərimiz. Gördüyünüz kimi, bura mənzilimizin qonaq otaqısıdır. Mənzildə yalnız xalçalar kirayişinə aiddir, yəni mənzildə hal-hazırda kirayişin yaşayır. Çox gözəl bir düşmə bir variantdır, dəyərli izləyicilərimiz. Bura mənzilimizin dəhlizidir, geniş, böyük dəhlizi var, otaqlar da genişdir. Nəzər alasınız ki, mənzildə işıqlanma zəif olduğu üçün, yəni lampalar hamısı işləmədiyi üçün qaranlıq düşə bilər, dəyərli izləyicilər. Belə bir yataq otaqısı var. Şəxsi yaşayış üçün təmir edilmiş mənzildir. Mənzildə kosmetik təmir ehtiyacı var, dəyərli izləyicilər. Alıb kirayə vermək üçün də çox gözəl bir variantdır. Şəxsi yaşayış üçün çox gözəl bir variantdır. Burada mənzilimizin eyvana çıxışı var. Yataq otağından binanın qarşısına baxır. Üç ədəd özəl uşaq bağçaları nəzərə saxlayıram ki, kompleksin düz yanında yerləşir. Təzə bazar da yaxın şəhərdə isə dəyərli izləyicilərimiz. Nəzərə saxlayıram ki, Xırdalan şəhərinin mərkəz hissələrindədir. Çox gözəl bir yerdə yerləşir. Bu kompleksdə bu qiymətə mənzil yoxdur, dəyərli izləyicilər. Bura görürsünüz, sanuzə qoşası, geniş sanuzə qoşası var. Burası mənzilimizin mətbəxidir, dəyərli izləyicilərimiz. Geniş belə bir mətbəxi var. İstəsəniz, mənzilin eyvanı bağlayıb, mətbəxi eyvana çıxardıb, buranı üç otaqda eləyə bilərsiniz. Yəni bunu bir çoxları bu binada kompleksdə belə eləyir. Gördüyünüz kimi, buranın da eyvana çıxışı var. Qazı su işığı daimidir. İstilik sistemi komikati çəkilmişdir mənzildə. Dəyərli izləyicilərimiz. Çox gözəl bir variantdır. Qiyməti son qiymətdir. Real alıcı çox cüzi indirim ola bilər. Çünki belə bir variant bu kompleksdə və ümumiyyətlə bu ərazidə bu qiymətə mənzil yoxdur. 65.300 manat sənədləşməni də satan şəxs özü edəcək. Dəyərli izləyicilərimiz. Kanalımıza abunə olub, bəyən şəxsini like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizi təşəkkür edirəm. Kanalımıza abunə olub, izləyin ki, satışa çıxan yeni mənzil və həyət evlərindən xəbərdar olasınız. Sizlərin də satışda hər hansı bir daşınmaz əmlakınız varsa, bizdən əlaqə saxlayıb, satışına vasitəçi ola bilərik. Bugünkü mənzil təqdimatından bu qədər. Sağ olun, dəyərli izləyicilər.